Aziz tamaşaçılarımız, mən düşünürəm ki, biz biraz düşünsək və mən auditoriyaya belə bir sual ünvanlasam ki, hansı orqanınızı itirməkdən qorxarsınız və yaxud ən qorxunç sizə hansı orqanınızı itirmək gələr? Yəqin ki, 80%-imiz göz deyərik. Çünki bir anlıq biz gözlərimizi yumsaq, doğrudan da düşünərək ki, ən önəmli orqanlarımızdan biri məhz bizim gözlərimizdir. Bir tək ona görə yox ki, gözlər qəlbin aynasıdır. Çünki ona görə ki, gözlərimiz bizim dünyaya açılan pəncərəmizdir. Biz işimizi, dostlarımızı, ailəmizi gözlərimiz vasitəsilə görürük, qavrırıq və ətrafımızı sevirik. Buna görə də məncə bugün məhz ikinci qonağımız da gözlərimiz haqqında bizə ən dolğun və ən düzgün məlumat verəcək insandır. Çünki ikinci qonağımız AMT klinikasının tanınmış aparıcı oftalmoloq cərrahı Tahir Cəfərlidir. Qeyd edim ki, Tahir müəllim 35 mindən çox lazer və mikrocərrahiyyə əməliyyatı etmişdir. Mən Tahir müəllimi istəyirəm studiyamıza dəvət edim. Xoş gəlmişsiniz, Tahir müəllim. Mən sizi qiyabi çox gözəl tanıram və mən sizə öz adıma təşəkkür etmək istəyirəm. Çünki mən bilirəm ki, siz 20 ildən çox Moskva şəhərində çalışmışsınız. Amma sonunda yəqin ki, o patriot hissləriniz sizi vətənə qaytardı və siz yenidən bizim doğma Azərbaycanımızda iş fəaliyyətinizi məhz AMT klinikasında davam etdirirsiniz. Və buyurun, biz keçək. Bugün məhz gözlərimizdən danışacaq əziz tamaşaçılarımız. Bugün studiyamızın qonaqları da var. Onların da sizə sualları olacaq. Və aktual göz problemlərindən başlayaq. Daha çox sizə hansı problemlərlə müraciət edirlər və bugün biz müasir dövrdə daha çox hansı göz problemləri ilə rastlaşırıq? Çox sağ olun, Tutu xanım. Doğrudan da siz ön kəlmənizi dediniz ki, göz hissiyyət orqanların içində ən önəmlisi və ən vacib orqandır. Bugün müasir dövrdə mütəmadi aldığımız məlumat ancaq 80-90% göz orqanı ilə qəbul edilir bədənimizə. Ona görə də aktual göz problemləri, yaxın ki, elə bir ailə yoxdur ki, o ailədə 3 uşaqdan, 2 uşaqdan artıq ailə varsa, o uşaqların üçündən birində ya gözlük, ya başqa bir problemlər, eynək taxmaq problemləri araya çıxır. Ona görə göz xəstəlikləri, bir gün vəbşə göz elmi və göz inkişafı o qədər yüksək zirvəyə çatıb ki, biz göz xəstəliklərin çoxsunun bərpasını, biz bu aktual problemləri həll yolu var. Mən istəyərdim ki, bizim tamaşaçılarım, Nədən başlayın? Siz refraktiv cərrahiyyədən başlayın, yoxsa? Refraktiv cərrahiyyə mənim belə ixtisaslaşmış bir göz... Mən göz maketimizi də gətirim bu arada. Çox sağ olun. Biz tamaşaçılarımıza daha aydın, əyani şəkildə göstərək. Bu refraktiv cərrahiyyə gözün hansı təbəqəsində aparılır və hansı hallarda? Vəbşə, oftalmologiyada, göz elmində demək olar ki, balaca baxmayaraq ki, gözümüz bir balaca bir orqandır. Gözü biz... İki yerə bölülük, gözün ön xəstəlikləri və gözünün arxa xəstəlikləri. Ön segment xəstəliklərində ən önəmli, ən vacib qışamız buynuz qışamızdır, korniyamızdır. Buynuz qışa bir gün 60% gözə keçən şüaların sındırmasında, refraksiyasında, yəni fiziki cəhətdən görmə qabiliyyətimizdə iştirak edir. Ona görə lazer korreksiyası və digər lazer prosedurları, texnologiyalar, müasir texnologiyalar çoxdur, yəni onların tətbiq sahəsi də genişdir. Yəni, bunlar görmə qüsurunu aradan qaldırmaq üçündür. Görmə, çatışmamazlıq. Ən böyük refraktiv, yəni optik cərrahiyyədir. Yəni, hansı problemlər zamanıdır bu? Deməli, bütün nəsillərdə, uşaqlarda da, gənclərimizdə də və yaşlı nəsillərdə də ən böyük üzə çıxan statistikaya görə problemlər miyopiya, yəni yaxından görmə, astigmatizm. Bu da optik problemlərin ən önəmlisidir. Düşün ki, astigmatizmin orta və yüksək dərəcəsi olanda xəstələrimiz çox əziyyət çəkir. 2000 ildən artıqdır ki, tarixə baxsaq, göz oftalmoloqları eynək yazır. Eynək ən qədimi korreksiya metodudur, usuludur. Bir gün eynəkdən imtina edənlər və eynəkdə mürəkkəb eynəkləri taxmaq böyük bir problem yaradır. Ona görə zəif dərəcəli optik problemlərə mən qasılmaq istəmirəm. Mən deyərdim ki, orta və yüksək dərəcəli. Miyopiya. Miyopiya vaxtı biz buynuz qışağımızın dik olduğunu əşkər edəndən sonra, müasir müayinədən sonra və əks göstərişlərlə olmayandan sonra lazer korreksiyası bir gün elə bir imkan yaradır. Birinci mən demək istəyərdim... Gözün üst təbəqəsində aparılır. Üst təbəqəsində işsiz, qansız, ağrısız və tez keçən bir effektiv usuldur. Lazer korreksiyanın bir neçə usulları var. Mən istəməzdim ki, tamaşaçılarımız bu elmi terminlərlə başlarını dolduraq. Demək istəyərdim ki, 80%-i
bir gün refraktiv problemlere, yani miopiya, astigmatizm, yaxından görmə, uzaqdan görmə, hipermetropiya deyilən problemlərdə və qaçıq, mürəkkəb. Bir şey də deyim ki, bir kusur xəstələrimiz əməliyyatdan sonra, yəni əvvəl eləyən, yaxşı nəticə göstərməyən əməliyyatdan sonra əziyyət çəkənlər də onlara da yardım etmək olar. Bunun 80% buynuz qışağımızda gedir. Buynuz qışağımızdan əlavə gözümüzün içində, bax bu maketdə çox gözəl görsənir, gözümüzün içində bir önəmli qışağı da var. Buynuz qışağı ön qışağıdır və buynuz qışağımız gözümüzün gücü dioptrindən saysaq 40 dioptridir ortalama Avropa rastında. Demək olar ki, onun 3-də 2 hissəsi, 2-də 3 hissəsi bağışlayın, buynuz qışağımıza gəlir. 1-də 3 hissəsi billur qışağımız. Lens deyilən bir orqandır. Allahın gözümüzə qoyduğu linza, olabilir də desək. Elə problemlər olur, mürəkkəb problemlər. Mənfi 20. Mənfi 25. Mən demək istəyirdim ki, bu 3 ildə Azərbaycanda, Bakıda demək olar ki, mənim üçün böyük bir rekorddur ki, mən özüm bir həkim kimi mənfi 42-də, 42-yə yaxın olan ölçülər, göz belə bir göz biz Azərbaycanda əməliyyat etdik və bu xəstə bir unikal, nadir hallarda olan xəstənin iki problemini, yəni iki qışağın içsinə də təsir göstərməliyik. Yəni siz həm biluru dəyişdiniz, həm biluru dəyişdiniz, refraksiv cərəyan etdiniz. Həm də astigmatizmi. Yox, əvvəl bilur dəyişilir, sonra refraktiv əməliyyat edir. Əvvəl çətin əməliyyat olar ki, o nəticə göstərəndən sonra. Çünki buynuz qışağımızda biz başqa əməliyyatların da çaşmamazlığını ləğv eləyə bilərik. Ona görə bir gün lazer korreksiyasının geniş tədbiqi və imkanları ildən ilə artır. IMT klinikamızda son nəsil nanosekund lazeri, eksimer sistemi durub, o bizə elə bir imkan yaradır ki, əvvəl bu xəstələrə biz etiraz edirdik, buynuz qışağısı nazikdir. Astigmatiz çox yüksək dərəcəlidir və yaxud bir neçə xəstəliklər var gözdə. Bir gün belə xəstələrə də yardım etmək mümkündür. Yəni, bunun qışa nazik olsa belə? Qışa nazik də olsa, implantasiya əməliyyatları var, mürəkkəb belə deyək ki, multi əməliyyatlar, kompleks əməliyyatları keçirilir. Bunların əksəriyyəti qansız, şüveynən, narkozsuz, yəni ki, damcı altında keçən əməliyyatlardır. Tamaşaçımızın deyəsən sualı var. Buyurun xanım, siz yaxınlaşın bizim yanımıza və sualınızı Tahir müəllimə ünvanlayın. Özünüzü təqdim edin zəhmət olmasa. Adınız nədir? Ayan. Biraz ucadan danışın Ayan xanım və sualınızı eşidək. Lanser korreksiyasında nə kimi göstərişlər var? Çox sağ olun Ayan xanım. Bax, elə gənc insandan bu sualı eşitmək çox məmnunluq yaradır bizdə. Bir gün göz həkimləri, mən bir şey də demək istəyərdim ki, doğrudan da bizim göz məktəbimiz var. Azərbaycanda da, Rusiyada da, keçmiş Sovet İttifaqında böyük və dahi alimlər, bizim müəllimlərimiz, belə deyək ki, yaxşı bir məktəb buraxıb qalıb. Başı, oftalmologiya, göz elmi Azərbaycanda çox inkişaf edib. Göz xəstəxanaları, AMT də cümlətən elə imkan yaradır ki, bir gün lazer korreksiya olan göstərişlər artır. Birinci ən əsası mən demək istəyərdim ki, yaşdır. Necə yaşınız var sizin, Ayxan? 25 yaşınız var. 25 yaşında ideal bizim pasiyentimizdir. Yəni 18-45 yaşı arası 99% lazer korreksiya bu yaş aralarında keçirilir. Müayinədən sonra, müayinə təxminən 45-50 dəqiqə tutar. Bu demək olar ki, gözün bütün qışalarının fiziki və fizioloji aşkar olunan ölçülər götürülür və bundan sonra lazer korreksiyanı tamamilə təhlükəsli, etibarlı keçə bilər. Deməli, Ayan xanım əməliyyata qərar veribsə, gəlir AMT klinikasına, siz onu çox gözəl qarşılayırsınız. Müayinə edirik. Daha sonra 50 dəqiqə müayinə gedir. Sonra yanında kimsə gəlsinmi bu müayinədən sonra görmədə problem olurmu? Çox vaxtı yüksək dərəcəli problem varsa, biz xahiş edirik ki, yanında bir adam olsun. Çünki biz gözünün, belə deyək ki, bəbəyin böyüdüb də baxırıq göz dibinə. Ondan sonra insan müvəqqəti olaraq demək olar ki, uzağı bir az zəif görür. İnsanda müsbət varsa, onda uzağı da, yaxını da bir az pis görür. Ona görə tələbə illəri, gənclərə biz çox vaxt arayışda veririk ki, bir-iki gün yaxına baxıb, yəni oxumaq çətin ola bilər. Çətin olur. Demək istəyirəm ki... Sonra nə gözləyir Ayan xanım? Ayan xanımı ondan sonra nə gözləyir? Ayan xanımı əməliyyat günü təyin olunur, əməliyyata əks göstəriş yoxdursa. Əməliyyat günü nə qədər biz sakit etsək də, bizim cavan xəstələrimiz həyəcanlıdır. Onu demək istəyirəm ki, doğrudan da bu həyəcanlanmaq üçün heç bir problemi yoxdur. Bir gün lazer korreksiyanın demək olar ki, bəzi yüksək göstərişlərinin içində ən vacib, ən önəmli odur ki, etibarlı və təhlükəsizlik keçəndir. Bir gün lazer korreksiyası, əks göstəriş yoxdursa xəstədə,
belə imkan yaradır ki, təbii ki, təbabətdə 100%-li nəticə almaq mümkün deyil hamıda. Niyə ki? Hər insan özəl bir Allahın bəndəsidir, individundur. Ona görə demək olar, buyunuz ki, şahsı uyğundursa, göz dibində problem yoxdursa bu gənc adamda, lazer korreksiyası 10 dəqiqə əməliyyatxanada vaxt keçirdəcək. Əslində, lazerin özünün, şuvanın işi təxminən 30-40 saniyədir. Biz bu əvvəl... nömrədə mi asıdır, yəni mənfi onda daha asıdır. Çox işləyir? Təxminən, bizdə AMT klinikamında ən son nəsil olan nanosekund lazeri imkan yaradır ki, mənfi 6-nı biz 12 saniyədə, 10 saniyədə tamamilə ləğv edirik. Mənim ən son eşitdiyim intralazidir. Nanosekund ondan sonra gəlib hər halda. Yox, yox. Nanosekund, femtosekund lazerlar, bunlar hamısı intralaz texnologiyanın adıdır. Texnologiyanın adıdır. Yəni, bu texnologiyada bütün lastik əməliyyatı haqqında siz soruşdunuz. Siz keçirdiniz, siz xanım yerinizdə. Lazerlə keçirilir. Təşəkkür edirik sualınıza görə. Baxmayaraq ki, ağrısı kontaktsız keçir demək olar. Ancaq bu texnologiya biraz bizim dəqiqliyimizi çoxaldır. Və siz əvvəl soruşdunuz, nazik, yəni incə olan buyunuz qişada intralaz əməliyyatları, yəni femtolasik əməliyyatları biraz geniş keçirilir. Çünki onlarda biz özəl bir proqramla keçirdirik. Bir şey də demək istəyərdim ki, əməliyyatdan sonra həmən bu sual verən xanım xəstəxanada bir yarım saat, 40 dəqiqə qalandan sonra gözünə gözlər bağlanmır. İnsanın, deməli, insan üçün ən vacib lazer korreksiyadan sonra yaxın ki, tez rehabilitasiyadır. Yəni ki, doğrudan da bu reklam deyil. Xəstələrimizin əksəriyyəti yarın, sabahsı günü maşın sürənlər maşın da sürür, yəni oxuyanlar oxuyur, bu mövsəbəçi işi... Yəni, bir gün sonra normal həyatına qayıdır. Biz əkranda da görürük bu müayinələri, amma bu, deyəsən, daha yaşlı xanım. Burada yəqin katarakt əməliyyatıdır. Təbii ki, ən yayılmış xəstəliklərin içində lazer korreksiyası bir gün doğrudan da gənclərə, orta nəsilə böyük bir yardım göstərə bilər. Mən bir şey də demək istəyərdim ki, eynəyin 2000 yaşı varsa, 20-ci əsrin ortasında kontakt linzalar üzə çıxdı. O, doğrudan da böyük bir inqilab yaratdı. Bir şey də bilməliyik, Tutu xanım ki, tibbi göstərişlər də var lazer korreksiya. Biz unuduruq ki, bax, çox hörmətli doktorumuz məndən əvvəl gözəlliyi haqqında danışırdı. Yaxın ki, hansı burun həkimdən soruşsaq ki, burunun gözəlliyi və nəfəs alması vacibdir? Nəfəs alması vacibdir. Nəfəs alması vacibdir, təbii. Gözünün görməsi vacibdir. Düzdür. Görməsi vacib olduğuna görə uşaq yaşından biz profilaktik bir yollar göstərməliyik, marifləndirməliyik. Göz doğrudan da nadir bir orqandır. Mən həmişə gülə-gülə deyirəm ki, bizim stomatologlarımız xoşbət həkimdir. 32 dişimizin 32-sini də dəyişmək olar. Təəssüf ki, gözü dəyişmək olmur. 16 dəfə az olan gözdə bizdə bir əsirənkarıq var. Gec müraciət edirik. Ona görə bəzi diagnozları, bu diagnozlar haqqında iki kəlmə demək istəyərdim, astigmatizm, orta və yüksək dərəcəli. Gözdə böyük fərq. Tutaq ki, çox vaxtı deyilər, uşaqlara nəsə etmək olar? Uşaqlara tibbi göstəriş varsa, eynəkdən imtina edirsə insan, uşaq imtina etə bilməz, uşaq taxa bilməz. Fərqi çoxdur. Bir gözü mənfi 14-dür, o biri gözü mənfi 2-dir. Belə bir problem anizometropiya deyilən problemlərdir. Ya da astigmatizm, dərəcəsi çoxdur. Uşağın gözü çəpləşir. Eynəyin ən böyük fərqi 2 ola bilər. Yəni 2 ilə 4 taxa bilər. 4 ilə nə olacaq o gözü? Heç nə. Göz təmbəlləşir, amblopiya yaranır. Belə gözlərdə biz kontakt linza taxmaq mümkün deyilsə, belə uşaqları 8-9 yaşından da sonra əməliyyat yolunu göstəririk. Düzdür, onda ağırsız keçməyin vacib olmağı odur ki, xəstəmiz sakit olmalıdır, yəni şərait olmalıdır uşaq əməliyyatları üçün. AMT klinikamızda olan avadanlıq yaşından xəstənin aslı olmayaraq bütün müayinənin həcmini keçirməyə imkan yaradır. Ona görə demək olar ki, müasir klinikalarda bu problem yoxdur. Mən çox üzr istəyirəm, bizim də çox vacib bir məqamımız var, reklamlarımız var, daha sonra qaldığımız yerdən söhbətimizi davam etdirəcəyik. Davam edirik, əziz tamaşaçılarımız, gözlərimizdən danışırıq və bir daha qeyd edim ki, qonağımız AMT klinikasının tanınmış aparıcı oftalmoloq cərrahı, tibb elmləri doktoru, doktor Tahir Cəfərlidir və biz gözlərimizdən danışırdıq. Biz harada qaldıq? Astigmatizmdə qaldıq, səhv etmirəmsə. Bu mövzunu yekunlaşdıraq, mənim daha bir maraqlı sualım olacaq sizə.
Astigmatizm doğrudan da çox böyük bir fəsad da yarada bilər. Astigmatizmin əksəriyyəti anadan gəlmə, buynuz qışağımızın çatışmamazlığıdır. Və yaş getdikcə uşaqlarda amblyopiya, yəni ki, tənbəllik yaradır. Tənbəllik isə kəp gözlüyü yarada bilər. Gözdə görmə qabiliyyətinin, belə deyək ki, tənbəlliyi olan bir problemlə mübarizə çox uzun müddət lazımdır. Ana ata başa düşməlidir ki, valideyn uşaqla hər gün məşğul olmaq lazım olacaq. Tək həkimin məsləhətləri ilə ancaq ki, bu anda biz bir anda gözəllik düşünürsə, mümkün deyil. Uşaq üçün vacibdir ki, gözünün çəpləşməyi o qədər önəmlidir, gözünün zəif görməsi önəmlidir. Yəni, çəplik bir o qədər önəmli deyil, əsas görməsidir. Hə, göz yaxşı görsə, çəplik də azalar. Yəni, biz çox vaxt uşaqlara bu, demək olar ki, refraksiyon səbəblə çəplik varsa, yəni sinir səbəbləri deyil, anadan gəlmə əzəllərdə problem, kusur yoxdursa, belə xəstələrimizə biz böyük bir yardım edə bilərik. Amma çəp gözlüyü ilə danışmışkən, çəp gözlüyü problemi olan uşaqların biraz cəmiyyətə uyğunlaşması da çətin olur, bu problemlərin dolayı kompleksləri olur, bəzən diskriminasiya belə məruz qalırlar, məktəb yoldaşları tərəfindən biraz belə istənilməz zarafatlarla üzləşirlər. Yəni, bu çəplik problemi ilə baş-başa qalan valideyn nə etməlidir? Çox gözəl sualdır. Azərbaycanda bu son 3 ildə biz AMT klinikada işləyəndə təcrübəmiz çoxaldı və çəplik haqqında mən demək istəyərdim ki, mən ən böyük məsləhətim valideynlər səbirdən başqa odur ki, çəpliyi son anda, yəni başqa üsulla, başqa terapevtik, palliativ üsulla biz yardım edə bilmiriksə, ancaq onda əməliyyətə qərarlarını versinlər. Baxmayaraq ki, mən özüm cərraxam, bir cərrax kimi, belə oldu ki, Bakıda mən qabılımın 60% uşaqlardır. Moskvada elə bir təcrübəm yox idi. Moskvada əksəriyyəti yetişkən insanlar idi. Ona görə bu son 3 ildə biz gördük ki, çəpliyə qarşı mübarizəni optimal bir həcmdə keçirsək və vaxtında hər xəstə üçün fərqi bir proqram olmalıdır. Mən analara bir məsləhətim də deyəmək istəyərdim. Uşaqlar müalicə olunmalıdır. Müalicənin içində damcılar var. Bu damcılar bizim akomodasiya aparatımızı boşaldır. Eynək taxmalıdırlar. Kompleks yaranmamalıdır. Çəp gözlük doğrudan da məktəb illərindən əvvəl böyük yardım etmək mümkündür. 7-8 yaşından sonra uşağa çətindir yardım etmək. Və onu da demək istəyərdim ki, hamı bilir ki, indi türklər dəlikanlı zamanı deyir, biz deyirik yeni yetmə zamanı. Yeni yetmə yaşınacan, qızlardan da, oğlanlarda da, baxmayaraq ki, qızlar biraz tez yetişir, 12 yaşınacan biz yardım edə bilsək, tam çəpliyi götürmək mümkündür. Bugün 75% çəpliyi palliativ, yəni konservativ, əməliyyatsız müalicəsi mümkündür. Prosta bu valideynlərimizdən çox böyük bir tələb edir. Gündə bir saat dərsdən sonra, ya uşaq baxçaya gedirsə, baxçadan sonra, bir saat uşaqla məşğul olmaq. Bu evdə mi olur, yoxsa sizin klinikada mı gəlir? Evdə də olur, klinikada aparat müalicələri də var. Evdə ən önəmlisi evdədir. Uşağın marağı olmalıdır. Zəif gözü, yəni çəpləşən gözünü işlətmək üçün biz sağlam gözünü örtməliyik. Akluzə deyilən bir akludurlar var. Yəni, eynəklə, evdə ən azı 45 dəqiqə, alışmaq üçün 10 dəqiqədən başlamaq, uşaqda negativ reaksiya olmamalıdır. Sağlam gözü bağlayırıq ki, digər göz çalışsın. Çalışsın. Bu bir oyun halında da eləmək olar. Oyun halında. Uşağın marağını oyatmaq üçün. Mən həmişə valideynlərimizə belə bir məsələ çəkirəm. İndi biz sovet vaxtında olan uşaqlar idik. O vaxtı 3 kasa qoyurduq uşağın qabağına. Qırmızı yaşıl mərcimə ilə ağ düyünü qaçdırırdıq və uşaq onları ayırırdı. İndi biz 20-ci əsrdə qadjet dövründə yaşayırıq. Uşağın nə isə sevdiyi bir cizgi film, oyun, puzzle, bunların hamısını planşetdə də eləmək olar. Ya imkan yoxdursa, başqa bir cihazlarla istifadə eləmək. Sadə, kompüter. Hər evdə demək olar ki, telefon var. Telefonda nəsə göstərib, uşağın marağını yaratmaq. O gözü işlətmək. İşlətmək. Uşaqlar da demək olar ki, belə indi çoxsu yetişməmiş yaşındadırsa, uşağın marağı olmalıdır. Çox vaxt uşaqları, mən elə bir şeydir, Avropada çoxdur belə məktəblər ki, orada uşaqlarla məşğul olurlar, göz məktəbi deyirlər. Göz, belə deyək, idman məktəbi. Göz idman məktəbində belə bir məsələ çəkim. Uşağın gözü bağlanır, uşaq maraq göstərir və nəsə edir əlləri ilə. Həm etiket mədəniyyətini çoxaldırlar. Verirlər çatalla bıçağı uşağa, uşaq sevdiyi meyvəni yiyir, çiyələyir və gözün
bağlayıb onu yeyəndə uşağın marağı da olur. Yəni yeməklə də elə olur. Bir də Tahir müəllim, mən üzr istəyirəm sözünüzü kəsdim. Bu uşaqlara son vaxtlar biz çox görürük və eşidirik ki, tokla nəsə müalicə eləyirlər ki, o yatmış hüceyrələri oyadaq, oyadaq. Yəni bu müalicə mi daha effektli, yoxsa siz dediyiniz kimi bunu oyun halına gətirib bağlamaq mı? Düzdür, biz millət olaraq aparaturadır, tokdur, bilməm nədir, bunları çox sevirik. Mən bunu başa düşürəm, amma istəyirəm daha düzgün məlumat verək tamaşaçılarımıza. Bilirsiniz, çox gözəl sual verdiniz. Mən dediyim kimi Sovet İttifaqında, indiki Azərbaycanda, müstəqil Azərbaycanda və Rusiyada və SNG dövlətlərində hamısında göz məktəbi doğrudan da güclüdür. Aha. Bir alim kimi mən deməliyəm ki, göz tokuyla, yəni elektrostimulyasiyayla, lazer stimulyasiyayla palliativ müalicə mümkündür. Ancaq bir şey unutmayaq ki, bütün dünyada, bizim qonşu doğma Türkiyəmizdə, Avropa Birliyində, Amerikada belə müalicələr keçirilmir. Göz ciddi xəstədirsə, uşaqda çəplik varsa, astigmatiz varsa gənc insanda, eynək taxırsa, yəni ki, mən istəməzdim ki, bizim xəstələrimiz möcüzəyə inanıb səhv yolla getsinlər. Həkim, göz həkimi nə məsləhət görürsə, peşəkar, bu profesional bir peşəkarlıqdır. Peşəkar mütəxəssis ancaq müalicə edə bilər. Ona görə mən əvvəl dediyim ən önəmlidir. Çəpliyin qarşısını almaq üçün nə elektra, nə lazer stimulyasiya böyük bir yardım göstərməz. Mən sizdən çox xahiş edirəm. Biz növbəti proqramların birində hətta uşağı dəvət edək burada. O prosedur necə aparılır? Bunu göstərək. Əyani şəkildə də tamaşaçılarımızın məlumatı olsun. Biz də çox rahatdır. Valideynlər də mariflənsin bu mövzuda. Çünki doğrudan da bugün bizim bu məsələlərdə, belə deyək də, səhvlərə yol verməyimizin səbəbi məhz mariflənməmiş olmağımızdır. Və xanım da bayaqdan sual vermək istəyir. Siz də dəvət edək bura studiyamıza və öz sualınızı ünvanlayın. Doktorumuza. Özünüzü təqdim edin. Fatimə xanım. Buyurun, sualınızı eşidək. Mənim sualım lazer korreksiyası ilə bağlı idi. Lazer korreksiyasından sonra hansı məhdudiyyətlər ola bilər? Çox sağ olun, Fatimə xanım. Təşəkkür edirəm, Fatimə xanım. Keçin, qızım. Doktor, yəni sizə bu sualı çox verirlər ki, ay həkim, qız uşağıdır, bunun ailə qurmağı var, hamiləlik var, olar mı, olmaz mı? Buna da aydınlıq gətirək. Bax, bu nöqtədə, bu nöqtəndə mən əsas fikrimi çatdırmaq istəyirdim. Çox məmnunuq ki, təbii ki, bütün cərrahlar bu sözdə deyə bilər ki, 80% bizim xəstələrimiz xanımlardır. Xanımlar cəsarətlidirlər. Lazer korreksiyanı, yəni açıqdan imtina etmək kişilər də istəyər, oğlanlar da istəyər. Ancaq oğlanlar unutmayaq ki, qorxaqdırlar. Yəni, qızlarımız doğrudan da cəsarətli, gözəl. Mən bu gözəl xanıma, bu sualıma cavab verməkdən əvvəl bir məsələ çəkmək istəyərdim ki, məhdudiyyət nədir? Tutaq ki, belə bir məsələ olsun. Bizim xəstələrimiz içində əksəriyyəti miopiya xəstəlikləridir. Miopiya xəstəlikləri valideyn düşünür, valideynə həkim deyir ki, göz böyüyür, gözünün divarları incədir və nə isə məhdudiyyət ola bilər. Doğrudan da mən belə bir məsələ çəkim ki, mənim öz qızımda indi 20 yaşı var, 18 yaşında biz ona lazer korreksiya elədik. Mən elə sual verəcəkdim ki, doktor, siz öz qızınıza bu əməliyyatı elətdirərdiniz. Eləmişim, təəssüf ki, nə etdimsə, bax o əvvəlki sualınıza belə bir cavab. Lazer stimulyasiyanı Moskvada keçdi, eynək taxtı, linza taxtı. 18 yaşına öz qızım imtina edirdi açıqdan və demişdi ki, papa, mən 18 yaşında məni azad etməsəm, mən bilmirəm nə qalədim. Amma doğrudan da eynək tarih mənim çox böyük problemlər yaradır. Eynəkdən asılı olmaq razıyam. İstər, belə deyək, isti yerdən soyuq yerə keçəndə olsun o, istər çay içəndə o par şüşəni örtür, istər əlimizdə beşlə gedirik, tərləyir, o eynək düşür burnun ucuna və estetik olaraq da eynəkli insan daha yaşlı görsənir. Həm də biz Azərbaycanlıyıq, onu da unutmayaq ki, bizim mədəniyyətimizdə, bizim mentalımızda eynək nəyinsə zəifliyi deməkdir. Əslində, eynək zehin deməkdir. Eynəyi dünyada Allah ancaq bir bəndəsi taxır, o da insandır. Yəni, heyvanlara eynək yazılmır, onların zehni yoxdur. Neysə, mənim öz qızım 18 yaşında lazer korreksiyanı keçdi. Baxmayaraq ki, ikinci sinifdən eynək taxırdı və biz həkim ailəsiyik, xanımım da, özüm də, biz nə etdiksə, mənfi 6.5-a gəldi, çıxdı. Bax, mənim öz uşağım məsələni çəkmək odur. Mənim də qızım ailə hələ qurmayıb. Mən istəyərdim ki, Fatimə xanım kimi də, mənim də qızım, bütün bizim qızlarımız xoşbəxt olsun, ailə qursunlar, uşaqları olsun və məhdudiyyəti ancaq göz dibi yaradır. Göz dibi nə deməkdir? İndi Allaha şükür ki, mənim qızım da buynuz qişası uyğun, optimal idi və əməliyyatdan sonra göz dibi əməliyyatdan əvvəl də baxılır. Yəni, mütəxəssislər baxır, təcrübəli həkimlər baxır, ekspertlər baxır və onlar qərar göz dibində
zəiflik varsa onu bərkizərdir. Mən sizə belə bir şey dediyim. Avropa Birliyində... Bu el arasında deyirlər, göz dibində biraz qopma var idi, onu bağladılar, lazerdən yapışdırdılar. Hələ bir kitabda, belə bir ədəbiyyətdə, elmi ədəbiyyətdə oxumamışam ki, hamilə xanım, bağışlayın, doğuş vaxtı gözünü itirsin, ya gözü belə deyək, fantastik bir şeylərdən düşünür. Yəni, bu əməliyyatdan sonra hamiləlik əks göstəriş deyil. Deyil, göz dibi bərkizir. Hamiləliyin 32 həftəsində, 20 həftəsində göz həkimi mütləq baxmalıdır. Mən deyən kimi, Avropa Birliyində qərardır, yəni qanundur. Rutin olaraq. Hə, rutin olaraq. Doğuş evinə xanım gedməkdən əvvəl onu keçməsə, göz həkimin yazısı olmasa, xanım 150%-də görsə, doğum evi onu qəbul etməz. Qəbul etmir. Hə, sığorta ödəmir. Yəni, sığorta olan, vacib olan sahəmizdir. Ona görə mən bir şey demək istəyirəm. Məhdudiyyət, fiziki, zeyni məhdudiyyət yoxdur. Əvvəlki məhdudiyyətlər varsa, onlar qalır. Yeni məhdudiyyətlər yaranmır. Belə demək olar ki, bizim xəstəmiz sabahsı günü uçaqla Amerikaya da uça bilər, əməliyyatın üsulundan asılı olaraq. Məhdudiyyət yoxdursa, idmanla məşğul ola bilər və ömrünün tərzisini dəyişməməlidir. Yəni, bu ömür tərzisi vacib olduğuna görə, ona görə arzu edirəm ki, bizim də Fatimə xanım da başqa tamaşaçılarımız, gənc xanımlarımız düşünməsin ki, mən lazer korreksiyadan sonra hansısa yeni bir məhdudiyyət yaradıram bədənimdə. İnşallah yaranmaz. Yaranmaz. Əlinə düşsəniz, mən əmirəm ki, yaramaz və yeri gəlmişkən siz də müalidən sonra bir daha gələrsiniz və öz təəssüratlarınızı da bizimlə bölüşərsiniz. Biz gənclərdən danışdıq, uşaqlardan danışdıq, bugün ümumi göz xəstəliklərindən danışırıq, amma gəlin razılaşaq ki, insan hər yaşda həm gözəl görünmək, həm xüsusilə xanımdırsa, biraz rəfiqələrinə acıq vermək, həmçinin də təbii ki, sağlam olmaq və yaxşı görmək istəyir. Bəs yaşlı nəsil üçün, deyək ki, bir 50 yaşında xanımdır, bir estetik əməliyyat keçirib, deyək ki, hər hansı bir əməliyyat hər şeydən razıdır, amma eynək ehtiyacı var və bunu istəmir. O zaman nə etməlidir? Bu gözəl sualdır. Doğrudan da bizim bugünkü müzakirəmiz hər zaman estetik bir problemlərə yaxınlaşır. Xanımlar, bütün dünyada xanımların fikri eynidir və insanın fikri eynidir. Təbii ki, bugün tababətdə həkimlər əbədi ömür verə bilməz heç kimə və yaşlı nəsildə, indi belə deyək də, mən 50 yaşından sonra yaşlı adamı saymazdım, ancaq hanımı deyən istəyirəm ki, 45 yaşından sonra təbiidir ki, hamı bilir ki, sağlam insanda yaxını başlayır zəif görməyə. Bu, bizim billurumuzun, gözümüzün içində olan billurumuzun sərtləşməsi gedir. Təbii linzamız. Təbii linzamız elastikliyini itirir. Bu, təbii qanunun odur ki, dərimiz elastikliyini itirir, təbii ki, gözdəki linzada. Demək olar ki, qocalır. Belə baxsaq, bir fəlsəfəli bir müzakirədir. Çünki insan, Allah bizi, belə deyək də, çoban yaratmışdı. Biz uzaqlara, dağlara baxmalıydıq, kitab oxumamalıydıq, gecə gündüz telefonda olmamalıydıq, qadjetlərdə, kompüterlərdə oturmamalıydıq. Ona görə bu müasir dövrün, belə deyək ki, texnologiyaların əsası ilə bir gün gəncləşir mirvari suyu. Mirvari suyu gözdə varsa, bu bir yolu, həll yolu. Tamamilə sağlam insan 45 yaşından sonra yaxını pis görürsə, düzdür, razıyam, bir gün refraktiv cərrahiyyədə böyük bir üsullar var. Konduktiv keratoplastika, yəni ki, yaxın açıqdan azad edir. Bax, əvvəlki həkimimiz botoks haqqında dedi, mən konduktiv keratoplastik əməliyyatına göz botoksu deyirəm. Yaxın ki, burada oturan xanımlar da, siz də tutu xanım bilirsiniz ki, botoksun müvəqqəti yardımı var, təsiri var. 6-8 ay. Yox, 6-8 ay botoksun vacibdir. Göz üçün isə 4-5 il. 4-5 il çox böyük bir, yaxşı bir, demək olar ki, rəqəmdir. Belə xəstələrimiz Moskvada çox olub məndə ki, biz ona konduktiv keratoplastika yeni bir lazer üsuludur. Gözdə yenə də toxunmadan təhlükəsizlik azdır. İnsanın müvəqqəti olaraq yaxın görməsini çoxaldır. Yəni, 40-50 yaşında xanım qayıdır 40 yaşına. Bu prosedur nədən ibarətdir, doktor? Bu prosedur konduktiv keratoplastika özəl bir cihazdır, özəl bir aparatdır. O da lazer şüvasıdır. Ancaq lazer şüvasının bir az termal effekti var. Yəni ki, soyuq şüva deyil, bir az biz onu deyirik subparok, yəni ki, çox gözü istiləşdirmirsə, ancaq yenə də gözümüzün zülalına, yəni kolagenə, buyunuz ki, şahın kolagenini təsir göstərir. Mən deməzdim ki, bu ən effektiv bir üsuldur. Ona görə yayılmayıb. Ancaq imtina edirsə, vacibdir insana. Cümlətən televizorunda çalışanlar, xanımlar, yəni ki, hansı ki, media üz deyirik biz, media üzlərlərdə vacibdir ki, yaşın göstərməsini eynəkdən imtina etsin.
Var başka yolu, implantasiya yolu. Aha. Bu yol hakkında mən biraz vaxtınızı almaq istəyərdim. Çünki bu yeni bir usuldur və marifləndirmək istəyirdim tamaşaçıları ki, bir gün mirvari suyu bütün xəstəliklər kimi cavanlaşır. Katarakta deyilən, xalq dilində mirvari suyu deyilən katarakta əməliyyatı bir gün nədən ibarətdir? Fakı emulsifikasiya, yəni parçalayırıq, 3 addımdır. Yəni biz nəyi parçalayırıq? Mən istəyərdim bunu bəyanı göstərək tamaşaçılarımız... Bax, burada bir neçə billurlar var. Bunu da göstərəndə mən demək istəyərdim ki, bax, burada bu kataraktanın başlayıcı bir billurdur. Mən çox sevirəm katarakta sözünün Azərbaycan dilində mirvari suyu. Çünki doğrudan da o şəlalə kimi axan rəngdə olur billurumuz. Və o artıq mirvariləşdiyi zaman bulanıq görmək yaranır. Və bu da mirvari suyu adı. Yəqin ki, oradan irəli gəlir. Oradan irəli gəlir. Mən istəyərdim ki, xalq sözünün gözəl mənası var. Ancaq xalq sözündə mirvari suyu qara su kimidir. Xəstəliyin nəticəsidir. Nəticəsidir artıq. Yəni, yüksək dərəcəliyə mirvari suyu deyərlər. Mirvari vəziyyətinə çatdırmaq məsləhət görməzdim heç kimə. Çünki nə qədər sərt olsa da, yaxın ki, belə xəyalımıza gətirsək, bir var bu asfaltı dağıdan aparatdan yumşaq asfaltı dağıtmaq, bir də var betonu dağıtmaq. Təbii ki, vaxt tələb edir. Gözdə şua 2 dəqiqə yox, 8 dəqiqə çalışacaq. Amma bundan əvvəl deyirdilər ki, mirvari suyu gəlib, tələsmə, qoy yetişsin, sonra gedərsən. İndi necədir vəziyyət? Əvvəllər 30-40 il mindən qabaq əməliyyat çox zədə yaradırdı. Və biz doğrudan da yetişməyini gözləyirik. Çünki o vaxtı insanlar tamamilə demək olar ki, görməyəndən sonra əməliyyata keçirdilər. Əməliyyat özü böyük bir təhlükəliydi. Müasir AMT klinikamızda keçirilən katarakt əməliyyatı yetişməyindən asılı olmayaraq 99% insanlara şuva ilə keçirilir. Bu şuva vaxtı iynə vurulmur. Anesteziya ancaq epibulbar, yəni alkayinlə, damcılarla keçən anesteziya. 10 dəqiqə xəstədən arzumuz nədir? Sakit uzanmaq və diqqətli olmaq. Yəni, daha öncə gözün arxa hissədir, epibulbar sahəyə buradan iynə vurulur. İndi o da belə yoxdur. O da yoxdur. Sadəcə damcı. Damcıdır. Bəzi hallarda iynə vurulur. Gənc insanlarda fakik linza qoyulanda. O, biraz yenə də qayıdıq refraksiyaya. Mən mirvari suyuna diqqətimi yatdırım. Deməli, bizə vacibdir ki, billurumuz şəffaf olsun. Şəffaflığını itirəndə mirvari suyu yaranır, katarakta yaranır. Katarakta əməliyyatı vaxtı biz billurumuzu parçalayıb şuva ilə götürəndən sonra ora intraakular lens, yəni implant qoyuruq. Belə sadə dildə deyək ki, mən istəyərdim ki, süni linza. Linza sözü ucu keçir tarixə. İmplant. İmplant müasir sözdür və bütün dillərdə eyni mənası var. İmplant yad cisim də olsa, müasir implantlar elə bir materialdan düzəlir ki, bu implantlar 100 il. İnsan toxuması daha yaxın. 100 il gözdə qala bilər. 100 il. Yəni ki, yaşdan asılı olmaq ömrün axıracan çatır. Bugünkü implantların içində monofokal implantlar var. Yəni, 90% əməliyyatlarımız monofokal implantlarla keçirilir. Yəni, bu gözün içinə çantası qala-qala şərti ilə biz gözümüzün içindən bildurumuzun nüvvəsini, bulanmış bildurumuzun nüvvəsini elə vaxtlar lazım olur ki, şəffaf bildurumuzu da götürüb, onun yerinə implant qoyuruz. Bu implant öz yerini tutur. Müasir implant, monofokal implantlar bizə belə bir imkan yaradır ki, xəstəmiz uzağı yaxşı görür, iki gözü ilə. İki gözün əməliyyatından sonra ya bir gözdə əməliyyat eləyirsə, o biri gözü yaxşı görürsə, bu insan ancaq bir eynəyindən asılı olur, yaşına görə. Ancaq yaxın üçün taxır. Yaxın üçün taxır, kompüterdə işləyəndə. Və son 10 ildə Azərbaycanda da, cümlətən bizim klinikamızda da multifokal linzalar çıxıb. Onların içində də trifokal linza var. Biz ona trifokal nöş deyirik, həm uzağı, həm orta məsafəni, yaxın məsafəni. Mən istəyirəm ki, biz bu trifokal linzalar haqqında gələn dəfə danışaq, qoy, biraz tamaşaçılarımız da intizarda qalsın ki, bu trifokal linzalar nədir və hansı imkanları verir göz mirvari su əməliyyatı zamanı, hansı görməni təmin edir. Mən sizə təşəkkürümü bildirirəm studiyamıza gəldiyiniz üçün, belə geniş məlumat verdiyiniz üçün tamaşaçılarımıza və siz tamaşaçılarımız qeyd edim ki, bizim qonağımız AMT klinikasının tanınmış aparıcı oftalmoloq cərrahı Tahir müəllim Cəfərli idi və biz yenidən növbəti həftədə də görüşəcəyik və bu linzalar haqqında daha ətraflı məlumat əldə edəcəyik. Mən sizdən bir xaric edəcəm ki, siz gəlin dəfə gəldinizdə o linzanı qutuda olsa belə gətirin və biz onları tamaşaçılara əyani şəkildə göstərək. Biz də öz növbəmizdə bir, belə deyək, gənc xanım, siz dediniz ki, yaşlı deməyin, 50 yaşlarında bir xanım dəvət edərik. O da öz problemlərini daşıq və biz daha əyani şəkildə bu məsələ ilə bağlı tamaşaçılarımıza məlumat verərik. Mən sizə yavaş-yavaş yola salım. Təşəkkür edirəm, Tahir müəllim. Yenidən inşallah studiyamıza sizi görərik. İnşallah. Hər şeyə görə təşəkkür. Sağ olun.